Fırat'ın Ser Studiyada Ramin Sidrisoğlu. Günün əsas xəbəri. Prezident İlham Əliyev İran rəsmisini qəbul etdi. Zəngilan rayonunun Ağbənd qəsəbəsi yaxınlığında avtomobil körpüsü və sərhəd gömrü infrastrukturunun inşası, ərazidə sahil bərkitmə tədbirlərinin layihələrinin təməlinin qoyulması bu yolların şaxələndirilməsi baxımından önəmlidir. Bunu Prezident İlham Əliyev İranın yol və şəhər salma naziri Mehrdad Bəzirpaşı qəbul edərkən deyib. Dövlət başçısı bildirib ki, ölkəmizi birləşdirən və region üçün böyük əhəmiyyətə malik olan avtomobil və dəmir yollarının çəkilişi bütün bölgə üçün sabitliyə və əməkdaşlığa xidmət edəcək. Prezident İlham Əliyev regional məsələlərin region ölkələrinin iştirakı ilə həll edilməsinin vacibliyini vurğulayaraq, bu xüsusda 3+3 əməkdaşlıq formatının da təşəbbüskarlarının məhz Azərbaycan olduğunu qeyd edib. Azərbaycanın Qarabağ regionunda müvəqqəti yerləşən Rusiya sülhməramlı qüvvələri Əsgəran, Şuşa və Ağdərədə keçmiş təmas xətti boyunca daha 3 müvəqqəti müşahidə məntəqələrini bağlayıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edək ki, bundan əvvəl də Rusiya Müdafiə Nazirliyi adı çəkilən ərazilərdə bir neçə müşahidə postlarını bağladığını açıqlamışdı. Öz gözəlliyi ilə diqqət çətən dağlar qoynunda özünə məskən salan Laçın rayonunun Zabux kəndinin yeni görüntüləri yayılıb, həmin görüntüləri şərhsiz təqdim edirik. Lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra Qarabağın bir sıra bölgələrində, xüsusən Ağdam və Xocalada narkotik vasitələrin geniş plantasiyaları aşkarlanıb. Bu dəfə Ağdamda 10, Xocalının isə 2 kəndində ümumilikdə 17 hektarlıq ərazidə xüsusi qulluq olunmuş çətənək yolları müəyyən edilib. Ağdamda narkotik bitkilərin əkildiyi geniş plantasiya aşkarlanıb. Söhbət Sırxavənd kəndi ərazisində 10 hektara yaxın kultivasiya yolu ilə əkilən çətənək yollarından gedir. Ərazidə həmçinin gözətçi gülləsi və 4 Kalaşnikov avtomatı da tapılıb. Aşkarlanan sursat və güllənin mövcudluğu onu deməyə əsas verir ki, ərazi ciddi şəkildə mühafizə olunub. Bundan başqa plantasiyanın ətrafında minalar da müəyyən edilib. Faktlar isə Qarabağın müxtəlif kənd və qəsəbələrində şəbəkələşmiş formada plantasiyaların salındığını, sonra isə digər ölkələrə daşındığını deməyə əsas verir. Görünənlər, faktlar və aşkarladığımız həqiqət onu deməyə əsas verir ki, həmin bu ərazilər 30 il ərzində narkotik vasitələrin qanunsuz dövriyyəsi, eləcə də narkotik vasitələrin əkilib, becərilib, kultivasiyası işi həyata keçirilib. Və istisna etmirik ki, həmin bu ərazilərdə bu narkotik vasitələrin laboratoriyaları yoxdur və o laboratoriyaların axtarışı işi davam etdirilir. Əsasən diqqət bugün ona yönəlib ki, bu ərazidə tam təhlükəsiz vəziyyətə gətirilənə qədər işlər davam etdirilsin. 30 il ərzində separatçı rejim ərazilərimizdə yalnız cinayətkar fəaliyyətlə məşğul olub. Separatçılar tərəfindən dəyəri milyonlarla dollarla ölçülən plantasiya becərilib. Bitkilər aşkarlanan ərazilərə mütəxəssislər dəvət edilib. Onların rəyi əsasında bildirmək olar ki, narkotik vasitələr xüsusi üsul və qulluqla becərilib. Xocalıda isə iki ünvanda, Təzəbinə və Ballıca kəndlərində plantasiyalar aşkarlanıb ki, Təzəbinədə 10 hektara yaxın ərazidir, Ballıca kəndində isə 7. Narkotik bitkilər əsasən yaşayış məntəqələri insanların gediş-gəlişinin çox olduğu yerlərdə becərilib. Bu isə separatçıların əsas gəlir mənbəyinin narkotiklərdən olduğu faktını da ortaya qoyur. Aparılan təhlillər onu deyir ki, bu təkcə görünənlərdir və aşkar görünən hansısa parniklərdə, hansısa istirik kanallarda narkotik vasitələrin başqa növlərinin hazırlanması prosesi, eləcə də kimyəvi tərkibli narkotik vasitələrin hazırlanması da istisna edilmir. Hər bir halda aşkarlanan faktlar üzrə müvafiq olaraq cinayət işləri açılıb və bu cinayət işlərinə müvafiq olaraq araşdırma nəticəsində müəyyən olunacaq ki, buna narkotik vasitələr harada, necə, hansı formada realizə olunur.
Qeyd edək ki, hər iki rayonda aşkarlanan plantasiyaların dünya bazarında daha çox satılan sativa növü olduğu müəyyən edilib. Bu xammal başqa psixotrop tərkibli maddələrin hazırlanmasında əsas vasitə hesab olunur. Bütün aidiyyəti qurumlar hazırda birgə fəaliyyətlə kriminal vəziyyətin aradan qaldırılması üçün çalışır. Rəqsanə Nəzirova, Qadir Əliyev, İTV Xəbər, Ağdam, Xocalı. Lokal antiterror tədbirlərində iştirak edən Daxili İşlər Nazirliyinin Çevi polis alayının polis nəfəri Əziz Bey Muradov 17 gün komada qaldıqdan sonra müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Şəhidin cənazəsi toplu boya başa çatdığı Sabirabad rayonu Ulacalı kəndindəki evə gətirilib. Şəhərlə vida mərasimindən sonra Ulacalı kənd qəbirstanlığında torpağa tapşırılıb. Qeyd edək ki, Əziz Bey Muradov 2-ci Qarabağ müharibəsinin də iştirakçısı olub və Cəbrayılın azad olunmasına görə medal ilə təltif edilib. Şəhidlər ölməz, vətən bölünməz. Burada şəkillər kimdir şey yazılır. Baş vermiş son proseslərin fonunda Ermənistanın baş naziri Nikol Paşinyan indi də maraqlı açıqlamalarla diqqət çəkir. O, ölkəsinin suverenliyi və müstəqilliyindən danışır. Bu fikirləri ilə Paşinyan oponentlərini itham etməklə yanaşı ölkəsinin işğalçılıq siyasətini və bu siyasətə qulluq edən uzun müddətli maraqlarını, beynəlxalq münasibətlərini də ifşa edir. Bəs həqiqi suveren və müstəqil Ermənistan necə olmalı görəsən? Nikol Paşinyan ölkəsinin 30 il sülhdən uzaq olmasını Ermənistanın müstəqilliyi bahasına gəldiyini bildirib. Bu, həm də revanşist planlara əsas amal kimi müəyyən edən Ermənistan müxalifətinin argumentlərini zəiflətməyə hesablanıb. Eyni zamanda rəsmi İravan illərlə davam etdirdiyi işğalçılıq siyasətinin iflası uğradığını anlayır. O, sadəcə olaraq bu sözləri öz oponentlərə yönəldir və oponentləri ifşa etmək istəyir ki, onlar uzun illər ərzində deməli, faktiki olaraq müharibəni yaxınlaşdırırdılar. Əgər Paşinyan həqiqətən burada sülh istəyirsə, Cənubi Qafqazda, o gərək Azərbaycanla sülh sazişini imzalansın. Və bütün problemlər, manelər Ermənistan tərəfindən sadəcə olaraq ləğv olunsun. Həmin problemlər ki, Ermənistanı müstəqil dövlət olmaqdan daha çox proksi və marionet ölkəyə çevirmişdi. İravan havadar asılılığı ilə istifadə alətindən fərqlənmirdi. Bu vəziyyəti dəyişmək üçün isə bütün region dövlətləri ilə əməkdaşlıq labüddü. Ermənistan bugün həm də bir suveren müstəqil dövlət kimi öz gələcəyini düşünürsə, ilk növbədə qonşularla münasibətləri nəzərdən keçirməlidir. Bunun üçün isə həm ölkənin qanunvericiliyində dəyişiklik edilməsi önəmlidir. Konstitusiyası, milli təhlükəsizlik doktrinası dəyişməlidir. Çünki burada açıq-aşkar şəkildə ayrı-ayrı dövlətlərə qarşı ərazi iddiası mövcuddur. Xüsusilə Türkiyə və Azərbaycana qarşı. Görünür, Nikol Paşinyan bu növ bəyanatlarla hazırki vəziyyətə səbəbkar kimi revanşist müxalifəti ittiham edir. Üstəlik, Qarabağda lokal antiterror tədbirlərindən sonra İravanda hökumət əleyhinə nümayişlərdə kifayət qədər etirazçının iştirak etməməsi erməni başnazirin hazırki addımlarının erməni cəmiyyətdə müəyyən effekt yaratdığını sübut edir. Bugün səhər saatlarında İsrailin cənubunda, eləcə də Təl-Əvivdə hava hücumu ilə əlaqədar həyəcan siqnalı verilib. Məlumata görə, Qəzza zolağından İsrail ərazisinə 10 raket atılıb. İsrailin yerli kütləvi informasiya vasitələri və Telegram kanalları partlayışların baş verdiyini və raketlərin yaşayış evlərinə düşdüyünü, ölən və xəsarət alanların olduğunu yazır. Ölkədə hərbi vəziyyət elan edilib. İsrail müdafiə qüvvələri kütləvi raket atəşi fonunda müharibə hazırlığı vəziyyəti elan edib. Ölkənin müdafiə naziri Yoav Qalant ehtiyatda olan hərbçilərin hərbi xidmətə çağırılması barədə göstəriş verib. Ukraynanın Xarkov şəhərinə endirilən raket zərbələri nəticəsində isə 10 yaşlı uşaq və yaşlı qadın həyatını itirib, 30 nəfər yaralanıb. Bu barədə Ukrayna Fövqəladə Hallar Xidməti məlumat yayıb. Raket zərbəsi nəticəsində şəhərin mərkəzində yaşayış evi dağılıb. Yaxınlıqdakı bir neçə binaya da qəlpələr düşüb. Hadisə yerində axtarış xilas etmə əməliyyatları davam edir. Bundan əvvəl isə Kupyansk rayonunun Qraza kəndi atəşə tutulub, 52 nəfər həlak olub. BMT Təhlükəsizlik Şurası hücumları pisləyib.
Türk ordusu Suriyanın şimalında PKK-YPG terror təşkilatlarına qarşı hava əməliyyatları həyata keçirib. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyindən bildiriblər. Qeyd olunub ki, terrorçulara məxsus qərargah, sığınacaq və ambarlar da daxil olmaqla 15 hədəf məhv edilib. Bu arada Fransa oktyabrın 9-undan qoşunlarını Nigerdən çıxarmağa başlayacaq. Bu barədə Əl-Cəzirə telekanalı məlumat yayıb. Qeyd olunub ki, komandanlıq Fransa Silahlı Qüvvələrinin Nigerdən kənarda müvəqqəti yerləşdiriləcək yerini də müəyyən edib. Hərbçilər Fransanın sahildəki qüvvələrinin qərargahının olduğu qonşu Çada yerləşdiriləcək. Hindistanın şimalında leysan yağışlarının səbəb olduğu daşqınlar nəticəsində insan tələfatı artıb. Hökumət rəsmilərinin açıqlamasına görə təbii fəlakət qurbanlarının sayı 42 nəfərə çatıb. Hava şəraitinin yaxşılaşması ilə əlaqədar itkin düşmüş 142 nəfərin, o cümlədən də 15 hərbçinin intensiv axtarışları davam etdirilir. Bir evdə körpənin dünyaya göz açması nə qədər sevinç doğurursa, bir o qədər də diqqət və güc tələb edir. Bir anda adət etdiyin həyatın tamamilə başqa çalar almasına öyrəşmək valideynlərin bir-birinə yardım etməsi ilə daha da asanlaşa bilər. Bir də məqamda analıq məzuniyyətinin olduğu kimi atalıq məzuniyyəti də var. Bir sıra inkişaf etmiş ölkələrin praktikasında yeni ata olanlar üçün bir aydan uzun və həm də ödənişli məzuniyyət ayrıldığı bir vaxtda ölkəmizdə bu cəmi 2 həftədir və həm də ödənişsizdir. Əmək məcəlləsinə görə övladı dünyaya gələn ata da 14 gün atalıq məzuniyyəti götürə bilər. Amma bu məzuniyyət ödənişsiz olduğundan, yəni ailə büdcəsinə ziyan vurduğundan çoxları ondan istifadə etməyib. Əksəriyyəti belə bir anlayışın mövcudluğundan belə xəbərsizdir. Olsa yaxşıdır. Amma həmin məzuniyyət müddətində pul verilsə yaxşıdır. Çünki indi hər bir kəs istəyər evinə, onda iki qat çıxır pul. İkisinə də pul verilməlidir. Nədər ana baxsın, ata heylə şey olmur. 14 gün də azdı axı. 14 günü 2 həftə edir. 2 həftədən ağaracaqlar onu. Heç olmaya verirsə, 1-3-4 ay məncə 2-3 ay, ya nə bilim, 2 ay, 3 ay belə verilməlidir. Yəni 14 gündən bir şey olmaz. Hər iki valideynin yeni doğmuş körpənin qulluğunda iştirak etməsi önəmlidir. Həm ananın, həm də atanın. Çünki tək qadının üzərinə düşür bütün yük. Bu da ki, təbii ki, tez yorulma, xüsusən də doğuşdan sonraki dövrdə ən azı 6 həftə verilsə daha yaxşı olar. BMT-nin qadınlara qarşı ayrı seçkiliyin ləğv edilməsi üzrə komitəsi 14 günlük ödənişli atalıq məzuniyyətinin qanunvericiliyə daxil edilməsinin sürətləndirilməsi ilə bağlı ailə, qadın və uşaq problemləri üzrə dövlət komitəsinə tövsiyə verib. Biz hesab edirik ki, deməli, dövlətin yaratdığı bu imtiyazdan istifadə eləmək üçün təbii ki, bunun ödənişli olmağı çox yaxşı bir hal olardı. Avropanın bir çox aparıcı ölkələrində, Finlandiya, Norveç və digər ölkələrdə atalıq məzuniyyəti təbii ki, müraciət edən şəxslər üçün ödənişli əsaslarda olur. Bəli, xarici təcrübədə bu məzuniyyət növü bir aydan da uzun müddət üçün nəzərdə tutulur. Hətta dövlət tərəfindən də bir növ nəzarət mexanizmi tətbiq olunur. Bəs ölkəmizdə 14 günlük atalıq məzuniyyətinin ödənişli olması mümkündürmü? Parlamentin iclasında məsələ müzakirəyə çıxarılıb. Biz bu məsələni ictimai dinləmələrdə səsləndirmişdik. Dövlət büdcəsini müzakirə edən zaman təkliflər vermişdik. Fikrimcə, qanunvericilikdə atalıq məzuniyyətinin ödənişli olması ilə dəyişikliyin edilməsinə ehtiyac var. Və qeyd etmək lazımdır ki, ödənişli atalıq məzuniyyəti qadınların da məşğulluq səviyyəsinə də çox müsbət təsir göstərir. Odur ki, artıq stereotipləri aradan qaldırmağın vaxtıdır. Elmira Səfəddinqızı, Səfər Nəzirov, Qadir Əliyev, İTV Xəbər. Sıradakı sujetimiz Lənkəran çayının üzərində yerləşən yenilənmiş köhnə körpü haqqındadır. Bu körpüdən hər gün intensiv istifadə edilir. Materialı təqdim edirik. 1929-cu ilə qədər Lənkəran çayının bir tərəfindən digərinə keçmək üçün kiçik qayıqlardan istifadə olunub. Ancaq intensiv yağıntı zamanı çayda suyun kəskin artması qayıqdan istifadə imkanını xeyli çətinləşdirirdi. Buna görə də Alman mütəxəssislərin iştirakı ilə Lənkəranda eyni adlı çayın üzərində mövcud körpünün inşasına qərar verilib. Hamı bilir ki,
Lənkəran Astara zonası Respublikanın ən çox yağıntı düşən yeridir. Ona görə də güclü yağışlar yağanda sel gəlirmiş və əhalinin, cəmaatın bir sahildən digər sahilə keçmək üçün problemlər yaranıb, ciddi problemlər yaranıb. Ona görə də 1929-32-ci illərdə bu körpünün birinci variantı, deməli, əsas variantı tikilib. Lənkəran şəhərini Sütəmirdov kəndi ilə birləşdirən avtomobil körpüsü tamamilə dəmir konstruksiyalardan inşa olunub. Əvvəllər Sütəmirdov körpüsündə istənilən nəqliyyat vasitəsinin hərəkətinə icazə verilsə də, sonralar buradan yük avtomobillərinin keçidi qadağan edilib. Xırda maşınlar üçündür bu körpü. Yük maşınları o burs körpüdən gəlir, bələdi körpüsündən gəlir. Sakitlik yaradır, insanlara müşahidə eləmir, cinayət az olur, avariyalar az olur, təhlükələr az olur. 1985-ci ildə Sütəmirdov körpüsündən ayrılan piyada keçidi ondan 8 metr aralıda yenisi ilə əvəz edilib. Dəmir konstruksiyalı körpünün inşası zamanı piyadalar üçün xüsusi zolaq da inşa olunsa da sonradan avtomobillərin çoxalması artıq yeni piyada körpüsünün tikintisini zərurlaşdırdı. Elə buna görə sonradan həmin körpüyə paralel bu piyada körpüsü də inşa olundu. Dəmir konstruksiyalı Sütəmirdov körpüsü 1972-2005-ci illərdə əsaslı təmir edilib. Ona əlavə dəmir konstruksiyalar quraşdırılıb. Hazırda da nəqliyyat vasitəsi körpü üzərindən gün boyu intensiv şəkildə hər iki istiqamətə hərəkət edir. Rəhman Məlikov, Aysən Ələkbərova, İTV Xəbər, Lənkəran. Kriya, Kundalini, Hatha, Nidra, Bədi Yoga, meditasiya təcrübələri və daha nələr. Bunların hamısı Nine Senses Yaradıcılıq və Özünün İnkişaf Mərkəzində Nine Senses Fest adlı ənənəvi, mənəvi və fiziki təcrübələr festivalda təqdim olunur. Bu, məhz ruh, bədən və ahıl istiqamətləri arasında təcrübələr festivaldır. Festivalda Azərbaycanın, həmçinin dünyanın ən peşəkar mütəxəssislərinin ustad dərsləri keçilir. Tədbir bugün və sabah davam etdiriləcək. Bura insanlar sakitləşmək, rutindən qurtulmaq, konsentrasiya olmaq, bir sözlə özünü tapmaq üçün gəlirlər. Bəzən hətta mən kiməm sualına cavab da tapmaq olur. Məqsəd kim olduğunu dərk etməkdir. Biz də buna kömək edirik. Mənə maraqlı oldu. Dedim ki, ilk dəfədir gəlim görün nə belə bir şeylər burada baş verəcək. Və görürəm ki, çox gözəl ixtisas spesialistlər gəlib bura. Və mənə bunların praktikaları maraqlıdır ki, işte mən buradan nə ilə gedəcəm. Bunlar mənə ruh yüksəkliyi verir ilk öncə. Yeni bir insanlarla tanışlıq verir mənə. Sırada isə idman yenilərimiz var və salam bizim sizə bu saata çatdıracaqlarımız. Bu qədər, saat 15 buraxılışında yenidən görüşəcəyim. Hələlik.